Əziz xanımlar, bu indi keçdiyim bəzi cümlələr hansı ki öyrədəcəm, o ən çox da sizə aiddir. Və bu cümlələr sırf qladit fe'li ilə bağlı olacaq. Qladit ütüləmək deməkdir. Məsəl üçün demək istəyirsiniz ki, mən paltar ütüləyirəm. Я глажу одежду. Və yaxud məsəl üçün mən bu gün bütün günü paltar ütüləyəcəm. Я сегодня весь день буду гладить одежду. Я сегодня весь день буду гладить одежду. Zəhmət olmasa mənim paltarımı ütülə. Пожалуйста, погладь мою одежду. Mən sənin paltarını ütülədim, oradan astım. Я погладила твою одежду и повесила там. Və sairə və ilaxır. Əziz xanımlar, bilirəm ki, çoxlarınız körpə uşağınız var, məşğul ola bilmirsiniz, amma istəyirsiniz. Çünki bir çoxlarınızın uşaqları bağçaya mı gedir və ya ümumiyyətlə rus dilində danışır, siz də istəyirsiniz rahat rus dilində danışasınız. Və bunun üçün heç bir kursa yazılmaq lazım deyil, müəllim yanına getmək lazım deyil və heç kimdən də asılı olmaq lazım deyil, kimisin minnətini də götürmək lazım deyil. Mənim danışıq kitabımda bütün sizə lazım olan mövzuların hər biri var. Ətraflı məlumat əldə etmək üçün sadəcə şərh bölməsinə kitab sözü yazın və yaxud qeyd elədiyim nömrəyə yaza bilərsiniz və ətraflı bu kitabla bağlı məlumat sizə inşallah atacağıq. Yəni özünüz gün ərzində 20-30 dəqiqə vaxt ayıraraq hər gün 20-25 cümlə öyrənərək bir neçə aya dediyim kimi heç kimdən asılı olmayaraq, heç kimin köməyi olmadan sadəcə o kitab sayəsində bir neçə aya B2 səviyyəsində siz danışa bilərsiniz. Garanti 100%-dir. Əldə edin və özünüz şok olacaqsınız ki, kaş ki bu kitab çoxdan əlimə keçəydi.